Bugünkü iclasla bağlı gündəliyə daxil olan məsələlərə baxdıq. Deputatın maaşı qalxacaq mı? Milli Məclis deputatların maaş artımını dəstəkləyən qanun layihəsinə səs verərək birinci oxunuşdan keçirib. Bununla bağlı 22 iyunda keçirilən iclasda Milli Məclis deputatının statusu haqqında qanuna dəyişiklik edilir. Qanun qəbul ediləndən sonra deputatın vəzifə maaşı 43% artacaq. Ölkədə maaş artımı gedir. Bütün təbəqələrdə, bütün sahələrdə, bütün təşkilatlarda. Niyə yalnız deputat gözünüzə görür ki? Yəni Milli Məclis kürsüsündə oturan deputatların aylıq vəzifə maaşı 2485 manat olacaq. Üstəlik, millətvəkillərinin gəlirləri bununla da bitmir. Onlar deputatlıq səlahiyyətlərinin yerinə yetirilməsi ilə əlaqədar xərclərin ödənilməsi üçün vəzifə maaşlarının 50% qədər aylıq pul təminat alırlar. Qanun qəbul edildi, təşəkkür eləyirəm, sağ olun. Hansı zərurətdən doğurdu ümumiyyətdə? Qızım, təşəkkür eləyirəm, məni gözləyirlər, qanun qəbul edildi, təşəkkür eləyirəm, sağ olun. Yeni dəyişikliklə Milli Məclisin deputatları hər ay vəzifə maaşlarının 2 misli məbləğində də əlavə alacaqlar. Bu dövlət idarə etmə orqanlarında çalışanların əmək haqqının tənzimləməsi ilə bağlı vahid bir konsepsiyadır. Və burada icra edici, qanun və məhkəmə sistemində çalışanların maaşının müəyyən qədər qaldırılması nəzərdə tutulur. Deputatlar öz fəaliyyətlərini həyata keçirərkən bir çox xərclərə etməli olurlar. İstədi, istəmədi seçicilərin problemlərinin həllinə, səhiyyə, təhsil, hansısa maddifinin, bütün bunlar edilir. Açın buradan mesajları oxuyun sizə. Nələr, insandan nələr xahiş edir. Xəstəsi olan var, filan var. Deputat aldı maaşəsini apara bilmir. Yani böyle deputat öyle bir xortdandır. Deputat xortdan değil. Deputat sizin birinizdir. Bizim birinizdir. Kardeşimizdir. Özümün. Yani ses vermiyor. Deputatın maaşı kalkmıyor. Bütövlükdə bu muavinətlər artık ortadan kaldırıldı. Muavinətlər ortadan kaldırılanda artık avtomatik olarak əvvəlki muavinət verilməyəcək. Deputata yol pulu verilirdi, ezamiyyət verilirdi. Rayonda xüsusilə seçilən deputatların seçicilərlə əlaqə yaradı. Bunlar hamısı bir maaşa bağlandı. Mən həmişə demişəm, deputatlar özlərindən öncə əhalinin ehtiyacı olan təbəqəsini düşünməlidir və düşünürlər. Amma bu yəni deputat da əhalinin deyək ki, bir hissəsidir, o cür baxmaq lazımdır. Nəticə itibarilə bu qanun layihəsi qəbul olunarsa, Milli Məclisdə heç bir inzibati vəzifə tutmayan deputatların da aylıq gəlirləri 2 qat artmış olacaq.